O ifrat təfritdən də biri tənbəlliydi. Tənbəlliydi. Yani bu hədisi oxuyum, o birisi qalsın gələn dəfiyə. Tənbəlliydi, bir də həvəssizlik. Tənbəlliklə həvəssizlik biraz fərq edir. Adam var, məsələn, tənbəldir, evdən çölə çıxmır. Adam da var, tənbəldir, evdən çölə çıxmır. Amma çayxanaya qaça-qaça gedir. Bəs bu iş tənbəl deyil, bu işə həvəssiz adamdır. Ha bu nə çayxanaya getmir, nə evdə oturmur, bu tənbəldir. İkisi də, ən azı ikisi də bir-birinə yaxın bir xasiyyətdir də. Həzrət deyir, nə eləyər? Fə innəhuma miftahı kullu şərrin. Gör, nə deyir ha? Onlar hər ikisi bütün şərrin açarıdır. Bütün şərrin açarıdır. Həzrət Peyğəmbər əleyhissalam, Allah Teala, hamısı təkid edirlər. Ən pis dedikləri adamlar deyir, yükün başqasının boynuna atan adamlardır. Oturub mənimdən çay gətir, mənimdən. O özü də bir də yaxşı işləyir. Nə hələ durdu getdi ki, oturub evdə ki, bu namaz qılanlara bax görsən, vəhhabilər bir-birini elə tuturlar, məsihilər bir-birini elə tuturlar, yahudilər bir-birini elə tuturlar. Ondan sonra, nə bilim, filan kəslər bir-birini, urçular özlərini belə tuturlar. Bir dənə şiədir də görsən neynə? Neynəsin şiə? Mənim şiə məzhəbi pulla qazanan məzhəbdir. Mən biz harada deyilib ki, pul xərcləyək ki, nəyək, məzhəbimizi yığaq. Pul verək, başımıza adam yığılsın. Pul verək, bu gedib vəhhabi olmasın. Pul verək, gedib bu məsihi olmasın. Geçsin, dədəsini də aparsın dalında. Nəyə edirəm axı onun şey olmağı? Elə böyük. Niyə belə edirlər? Heç bir-birimizə baxmıyor. Qardaş, sən zirəngi olsan başqasına bax da, sən niyə təmənnun var? Bu şeylərdir, bitkə, əslən adam xəstə olanda deyir, Allah yanında onda dərəcə alır ki, da zarayıb adamları bezdirmir. Mənim bir dostum vardı, yoldaşı ağır xəstə idi, çox ağırdı. Zəng elədim, necədir, dedi, çox yaxşı, əla filan, bəsməkən. 3-4 saatdan sonra mənə deyir, getmirsən filan rayona. Dedim, nə, deyir, filan kəsin yoldaşı öldü də. Dedim, bu evi tikilərlə mənə 2 saat bundan qabağa zəng eləmişdi, bu mənə belə dedi, mən elə bildim ki, bu elə də sağalıb durub gəzir. Sizdə həmin gün çatdıramadı, sabah getdik, dedim, qardaş belə, dedim, mən düz demişəm, valla, ondan da pis ola bilərdi. Mən ondan soruşdum, qorxursan, darıxırsan, dedi, nə qorxmuram, nə darıxmıram. Qorxan, səfərə çıxan adam onda qorxmalıdır, onda darıxmalıdır ki, düşmən içinə gedir, tanımadığı adamın yanına gedir. Biz elə adamın yanına gedirik, həm dostumuzdur, biz onları sevmişik, yəqin onlar da bizi sevər. Ona görə tanış yerə gedirik, özdə özümüzdən güclü imkanın adamın yanına gedirik. Nə qorxma. Dedi, bax, bu o hal dedi, mən bunu soruşmuşdum, ondan sən də zəng eləmişdim, mən də deyirdim, hər şey əladır. Amma Allah iraq eləsin, orada adam küfür deyə, adam orada nasəza deyə, adam orada başqa şeylər deyə. Bu da məsələ. Adam orasından gərək Allaha pəna aparaq. Allah adam orasını dua eləyə. Elə bir buxanka çörəyi, istər razın çörəyi olsun, istər nə bilim, dərnəgül çörəyi olsun, istər pekarın çörəyi olsun, əşək xəmir olsun, nə olsun, küt olsun, düyü olsun, vərməşil olsun. Elə bunu biz 70 ildə yeyirik, mədəmizdə bu boyda, gecə gündüzümüzdə sərf eləmişik elə o bir qarına. Ay Allah acından ölmək, ay Allah acından, Allah bir dəfə bir dənə bu havada bir səs yaradar, deyər, ay bədbəxt uşağı, Hasan öldü, zacuzdan. Və kim ölüb acından? Şimdi bu başqa bir şey də istədə. Başqa bir şey də istədə. Elə sən bəndəçülü gün hamısını sərf eləmsən bir qarına. Ay uşağı evləndirəcəm, görsən 2 il ona gedir. Ha, vallahi evlən, al demirlər, xeyr inşallah zamindir. Allah həqiqətən o aqsaqqal sözü deyir, o ayədir, o Qurandır. Vurub aləmi qarışdırıb bir-birinə, bir də onda görür ki, onda deyir ki, hə, şükür Allah, hamısını yer verildim, xəbəri yoxdur, Əzrail də bunu yer verilir, var. Əzrail də bunu qəbrini də qazıb, kəfənin də, qusunu da verib, hənutunu da töküb belə, elə bir dənə durub üstündə ki, başlayıq, əssəla, əssəla, əssəla. Allahu Əkbər, Allahım əxfir bir müminə, onunla başlayır. Birincisi odur ölü namazını, əvdördür, o xəbəri də yoxdur. Bir başqa-başqa işlərə sərf eləsin insan, ondan sonra başqa-başqa şeylər istəsin. Cabir ibn Əbdullah Ənsari çıxırdı minadan,
O kadar ağlamıştı, gözleri kıpkırmızı olmuştu. Biri Zabir deyəsən dərdin çoxdur. Bizim həmin o formamızda deyir Allah'a deyəsən işim bərk düşüb. Hə, o eləncə dedi. Deyəsən dərdin çoxdur, bana heç cavab vermədi. Biri gəldi dedi ki Zabir deyəsən özü çox dua eləmsən, çox ağlamsan. Dedi and olsun Allah'ın izzəti cəlalına dualarımın içərisində bir nəfəri dua eləməmişəm, o da özümə. O kadar ağlamışdı, gözler kızarmışdı, şişmişdi özler. Saatlarla deyir, Cabir ayağa da durabilmirdi, ayağları keymişdi, o kadar oturmuşdu. Demek ayağını uzatdı, biraz ovdu, neynədi, biraz qalxdı, biraz diyandı. Yavaş yavaş adım atdı, ta o neçə saat idi oturmuşdu. Dedi, and ola Allah'a bir nəfəri dua eləməmişəm. Dedi, kimdir? Dedi, özüm. Dedi özüm. İmam Həsən, İmam Hüseyin Aleyhisselam xanım Zəhraya dedi ki, nənə, deyir ki, qonşuları dua edirsən, heç bizim özümüzü dua eləmirsən. Deyirdi, əlcar sümmətdar. Əvvəl qonşudur, sonra ev. Məlum, biz o işlərə də adam məşğul olsun, onları da sərf eləsin var. Paxıllıq o iqtisaddan, normal haldan, qıraq haldır, tənbəllikdir. Həvəssizliydi. O da fəinnəhuma müftahı kulli şərrin. Bunlar ikisi də Həzrət buyurur ki, bütün şərrin açarıdır. İnsanı çox bir şeylərə vadar edir. Mən kəsilər. Deyir, paxıl olan, tənbəl olan adam neyin yer? Nəticəsi var axı. Paxılın dediyi də nəticəsi nə oldu? Bir dənə xəstəliydi ki, heç nə. Keçən dəfə dedim, çıxartdı özünü dama, qulağına dedi ki, kəs mənim başımı. Ki, nədir onun adını körləsin? Onun adını ləkəsin. Elə belə, hər şeyində, hər pis əxlağında bir dənə nə olur? Nəticəsi olur. Pis nəticəsi olur. Bu tənbəlçiliyin də nəticəsi budur ki, ləm yüəddə həqqən. Heç vaxt heç kimin haqqını əda eləyə bilməz. Nə haqqullahı, nə haqqunnası. Əda eləyə bilməz. Həvəssizliyi deyir və mən zəcrə ləm yəsbir ala haqqın. Bir adam da həvəssiz olsa, heç bir haqqa dözə bilməz. Heç bir haqqa səbr eləyə bilməz. Axı bir haqqı əda eləmək var, bir də haqqı dözmək var da. Düz söz desə o qəbul eləməyəcədir. Düz söz qəbul eləmək niyə qəbul eləmir? Demir, düz sözə tavanı yoxdur bu adamın. Nə? Belə də həvəssiz adamın da istəmir özün apara məsuliyyət altına salın. Bəs istər tənbəllikdir, istər həvəssizlikdir. İndi tənbəllikdir, o tənbəlliyi adam özündən rəf eləməyə, rədd eləməyə çox rahatdır. Elə, belə adamın öz köylünə qalanda adam heç vaxt istəmir neynəsin, dursun, işləsin. Heç şey istəmir səhər-səhər yuxudan dursun. Amma adamın istəyi ilə deyir ki, həvəssizliyi də ki, onun da bir yolu var insan. Onu. Yəni, ən azı bu iki xasiyyətin əleyhinə insan geçsə, o iki xasiyyətlər insanda hasıl olar. Ondan sonra həm cəmaatın haqqını əda edir, həm də haqqa səbr edir, haqqa dözümü olar. Görsən, deyirsən, düz edək məhcidə həvəsi olmur, gəlmir məhcidə. Evdə qıldı, qəbul olacaq, olmayacaq, Allah bilir, bura gəlsəydi, evdə bir dənə namaz qıldı. Baxın, bunu deyim, tamam bilirəm. Evdə qaldı, bir namaz qıldı. İndi bu qəbul olsa heç, Allah dədəsin rəhmət eləsin, onu qəbul edənlər. Ha? Qəbul olmasa batdı da, elə deyir, bir dənə var da, elə deyir, bir dənə. Bax, belə nə misal deyib, qalmışam məsələnin içində hələ sigaret çəkməyi demirəm. Yağış, qar, soyuq, bir dənə, bir giləs psikol var. Ya bunu yandıracaqsan, odur, yaşayacaqsan, söndürdün, nə edəcəksən? Batdın. İndi evdə qıldın bir rəkət, bir dənə namazdır. Qəbul olsa, bir rəkət namazın qəbul olub. Bir dənə namazın qəbul olub. Bax, qəbul olmasa, batdın. Qaldın meşədə səhərə qədər. Amma gəlib cəmaatla qılsın. Cəmaatla qılsın. Heç olmasa evdə albada yalvar, başqa sözlə də qulaq asmasa, iqtidə eləsin sənə. Valla düz deyirəm, uşağa yalvar, iqtidə eləsin sənə. Ya uşağın da xanıma iqtidə eləmək olmaz. Uşağın, məsələn, oğuldur, nə olar? Qiraəti səndən düzdürsə, belə də gördün, qılır, qaçdır dalında. Qoysun 150 rəkət. 150. Aynı 150 rəkətdə məsələ böyük deyir axı. Burada bir giləs psikiydi da, nə oldu? Söndü, batdı. Burada da bir dənə namaz idi. Batdı, batdı elə qəbul olmadı. Amma burada 149 dənə variantım var. Yəni sən Allaha o qədər bədbinsən, Allahın barəsində o qədər suizənnin var, Allahın rəhmətinə, mərhəmətinə, mehribancılığına o qədər əqidən yoxdur ki, deyirsən, 149-150-nin hamısını batil eləyəcək, qəbul eləməyəcək.
batılı sen eləyəcəksən ha. Yəni onun heç birini qəbul eləməyəcək. Da o suizənlikdə adam Allah'a nisbət o baxışda olsa vay onun halına. İndi deyir birdən durub tənbəlliyini biraz da itələsən o ana. Durub gəlsən məsciddə o bir rəkəfə məsciddə bir nəfər bir nəfərə iqtidə eləsə fiqhi kitablarımızda var. Da nə təhər hesablayıb o yadımda döyündü. Bir nəfər bir nəfərə məsciddə iqtidə eləsə 2700 rəkət namaz qılır elə bil. İki nəfər, bir nəfər gəlir görür, məsciddə namaz qılır, o da mühürünü götürür, gəlir durur onun dalında, qılır namazı. Hərəsi bir dənə namaz qıldı. Allah hərəsinə 2700 dənə namaz yazdı. 5400 eləyirdi, elə deyir, 5400. İki nəfərə 5400 rəkət sabah verdi. Əcəb bu namazın bizim ətrafımızda, havamızda, ruhiyyəmizdə, ondan sonra müsbət təsiri var və mənfi şeyləri bizdən uzaqlaşdırırsa qardaş 5700 namaz atom bombasından güclü deyə dağdar aləm. Vallahi İmam Sadiq əleyhissalam deyir ki siz deyir əgər yeryüzdə olsun təzurul cibalu bi duaikum dualarınızla dağlar əriyər. Eşitmişsiniz də onu. Bir dənə şiyə mollasını Avropada deyirlər ha niyə sizin məscidlərinizin günbəzi deşiyidir. O da baxıb görür, bu keşişə mən nə deyim? Bu arxitekturda cəhətindəndir, filandır, sərinlik burada qəşəy olur, havalanma yaxşı olur. Görsən, gəlsən, girsən kilsiyə, belə də maska ilə gələcəksən, çıxasan belə. Ha? Bunların hamısı həm bizim bu, həm səs məsələsi var, həm havalanma məsələsi var, həm arxitektur məsələsi var. İndi hamı Evropeyski vildə tikir. Amma Avropadakılar bizimkilərdən tikir. Ada yenə bu Avropadan yadran tiksə yaxşıdır. Arasını görsən Kitayski tikir. Və Kitayski ayaqqabını geyinmir, bəyənmir. Kitayski təkəri maşına vurmur. Kitayski maşın sürmür. Amma evi Kitayski tikir. Belə evin eni uzun bilmirsən götürüb evi arxası üstə çevirirlər. Çünki üstü altından böyükdür. Başını çıxmır belə, valla onun qapısı aradınız. Bir dənə söz deyim sizə, Teymur Ləngin fili xəstələnmişdi, dedilər həkim, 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 bir dənə çoban dedi, ölürəm acından. Gedim, ya malicə elərəm, pul alaram, ya da Teymur öldürər məni, arvatdan canı qutarar. Ha? Gəldi bura, vəzir oturub, Teymur Ləngin oturub. Bu çoban da gedir, fırlanır bu dəfilin başına. Teymur dedi ki, ay bu neyinir axı, ay vəzir, öldüyü burada istən. Dedi, qoy görüm nə deyirsən. Gəl dedi, qardaş, bacarmırsansa cəllatlar dayanıb orada da çağıra gəlsin. Dedi, yox, elə deyil, işte idi. Və dedi, nə problem var? Dedi, valla bir dənə problem var. Bunun quyruğu ilə xortumu mənə izah edən olsa, mən malicəyə başlaram. Hə? Bir dənə malicəyə başlaram. İndi belə bu evin quyruğu ilə xortumu məlumdur. Amma görsən, nədir? Bəyənmir kitayı. Heç olmasa da, bu məscid bizim hələ özümüzün ki, dünyaya meydan oxuyan bir memarlıq sənətimizdir. Və elə başqa binalarımızdır. Hər halda o kişi gedir ora, məscid deyir, sizin məscidlərinizin ortası niyə deşildi? Baxsın buna, əleyhissalamda olur da, deyir, sən niyə torbağa atası deyirlər? Hər yer bir cürə cavab verir. O da baxıb deyir, bizim Allah-ı Əkbərimizin dalğası elədi ki, o bina onu saxlaya bilmir də, o, ona görə oradan çıxır. O da keşiş yazım, molla görməyə bax indiyə qədər. Deyir, burada onu desən, yəni partiyar deyir, hə. O da elə molla olub. Azanı deyib, iqaməni, ehramda Allah-u Əkbər deyəndə kilsənin üstü gedib. Həqiqətən olub, ha bu. Onu da şey deyir, həqiqətdir. Kilsənin üstü uçub. Vallahi biz istəsək 2 nəfərlə 5400 dənə namaz, çox dağdağlar o, çox düşmən. Nasıl da belə də, bu cürə. Niyə paxıllıq edirsən, niyə tənbəllik edirsən? Gəl, hədə da 2 nəfər olanda hərəsinə 2700 və 10 nəfər olsa, bebeli olsadır, ancaq gələk qədirin bilək. Allah Muhammed Ali Muhammed xatirinə ibadət taətimizi qəbul eləsin.